Oğulcularım, mən sizi salamlayıram. Mən sizə Məmməd Rahim haqqında məlumat vermək istəyirəm. Məmməd Rahim Hüseynov 1907-ci ildə anadan olmuşdur. 1977-ci ildə vəfat etmişdir. Azərbaycan Sovet ədəbiyyatının görkəmli simalarından biri kimi tanınır. İlk şeiri gördüm. 1928-ci ildə ilk şeir kitabı, 1930-cu ildə ışıq üzü görmüşdür. Əsasən, Azərbaycanda Sovet quruculuğunun zəhmətkeş insanların fədakarlığının saf məhəbbəti böyük vətən müharibəsində həm yerlərimizin göstərdiyi rəşadətləri tərənnüm etmişdir. Partizanın tüfəngi, nübar, vətən sevgisi və s. şeir toplularının Leningrad göylərində, Xəzər sularında, Natəvan, Xəqanim və s. əsərlərini qeyd etmək olar. Məmməd Rahim tərcümə sahəsində məhsuldar fəaliyyət göstərmişdir. Rus və Sovet ədəbiyyatının bir sıra tanınmış əsərlərini dilimizə çevirmişdir.